Şəhərlər də insanlar kimidir. Yaranır, böyüyür, illərin sınağına çəkilir. Qazanır, itirir, zənginləşir, müflisləşir. Bəzən gənclik kimi qaynayır, bəzən qocalıq kimi yorğun görünür. Bəli, şəhərlər öz sakinlərinə bənzəyir. Bakı da bu mənada istisna deyil. Beş mərtəbədən təndir çörəyinin bərəkət qoxusundan dada-dada, bazarının yanından keçib, 5 dəqiqəyə parapetin qabağından bir nəfəsə Tarqovaya çatardın. Keçdiyin küçə vətinlərdə onlarla tanışa rast gələr, hal-əhval tutub, heç yerə tələsməyib zarafatlaşardın da. Burada hər şey tanış idi, özündə milli kolorit və tarixi yaşadan adamlar da, bir və bir neçə mərtəbəli binalar da. Tarixi bağlılıq və doğmalıq içəri şəhəri bayır şəhərlə birləşdirərdi. Bakını çox sevirəm. Əlbəttə bu his Bakıda böyüyüb başa çatan insan üçün təbiidir. Bu sevgi ondan uzaq düşəndə daha çox özünü biruzə verir və hər hansı uzaq şəhərdən qayıdanda. Bəlkə də bu his müqəddəsliklə bağlıdır. Alimlər dəfələrlə odlar yurdunu müqəddəs yer adlandırıblar. Dənizkənarı parkdan Bakının panoramı, şəhərin fəza quruluşu, ayrı-ayrı formaların uyğunluğu, təbiətdə, landşafta bağlılığı aydın şəkildə gözə çarpır. Haradasa Bakıya yad görünən, onunla doğmalaşa bilməyən göydənələrin düzülüşü, onların arasından dənizə şütüyən avtostrada. Artıq biz istəsək də istəməsək də bu reallıqla barışmışıq. Göyə millənən tutumlar arasından alçaq binalar, dinamik biçimli ictimai mərkəz və sudan çıxan güclü dayaqlar üstündəki şəhər ümumi fonda sıx memarlıq qovşağı yaradır. Gündəlik həyatımızda öyrəşdiyimiz küçələrdən dəfələrlə keçir. Gündəlik qayğılar rast gəldiyimiz hər incəliyə fikir verməyə imkan vermir. Yəqin ki, özündə əsrlərin tarixini yaşadan Bakının memarlıq incilərindən zövq almağa xüsusi səbəb lazımdır. Mən isə səbəbsiz filansız geyinib keçinib doğma şəhərin əcnəbi gözü ilə seyrinə çıxdım. Şəhərdəki filiqran ornamentli malikanənin yanından biganə keçmək mümkün deyil. Əlbəttə, nəni həm memarlıq onu tikib yaradan, həm də ondan zövq alıb bu malikanədə yaşayan insanların taleyi maraqlandırır. İnanmaq olunur ki, Sovet hakimiyyətinin onlarla mənzillərə böldüyü bu malikanədə yalnız Ramazanovlar ailəsi yaşayıb və indi də yaşayır, təkcə bir mənzildə. Ulu babam Hacı Zeynal 7 evladı olub, 4-ü qız olub, 3-ü oğlan. Demək, qızlardan Mərziyə xanım, Nurcahan xanım, Bilqeyis xanım və Mina xanım. 3 dənə də oğlu olub. Böyüyü mənim babam olub. Hacı Məhəmməd Kərim. Ondan sonra Ağa Kazım və ən kiçiyi Ağa Tağı. Demək, 7 evladı olub. Babamın isə evladlarından böyüyü demək, mənim bibim olub, Hökümə xanım. Sonra gəlib, ondan sonra mənim əmim, Əbdülhəmid əmi, ondan sonra gəlib mənim atam Hacı Ağa, ondan sonra da ən kiçiyi əmim Həsən Ağa. Babamın bir müddət kirasin zavodu vardı Qara şəhərdə. O kirasin zavodu
babamın və qardaşlarındır, bratya Ramazanovı. Nöyt zavodu olub, yəni, nöyt istehsal edən zavod. Dükanları olub, keçmiş Zevin küçəsində dükanları olub, bir neçə dükan olub, samavar servis dükanları. Şəhərdə 4 evi olub, 5-ci evi də budur. Biz oturan sizinlə. Ramazanovları içəri şəhərdə tacir nəsli kimi tanıyırdılar. Hacı Məhəmməd Kərim Ramazanov keçmiş Mixaylovski küçəsindəki bütöv bir ticarət mərkəzinin sahibi idi. Dəbdəbəli vitrinlərin zövqlü düzülüşünə görə nümunəvi adını qazanmışdı. Onun dükanlarında nələr yox idi? Bahalı gümüş qab-qacaq, saxsı, çini, tula samavarları, antik əşyalar, min bir xırdavat Moskva, Varşava, Tuladan gətirilirdi. Ulu babam Hacı Ağa Zeynal Ramazanov demək içəri şəhərdə onun adına hamam da var. Çox xeyirxah, çox təmiz adam olub. Belə bir epizod buyururlar ki, oturub evdə nahar edirmiş, heytə qapıya dilənçi gəlib. Xidmətçi nökər qaçıb ki, ağa, bəs gəlib nəsə istəyir, pul istəyir də nə istəyəcək. No, o vaxtı varlı adamların pul yanlarında pul olmaz, gezdirməzlər onlar yanlarında pul. Babam görüb ki, yanında pul yoxdur, götürüb o 60'lıq gümüş lampalar vardı, nöyt lampalar, o da hər adamın önündə olmazdı. Onu götürüb hüleyib söndürmüşdü, vermişdi nökərin əlinə ki, qapıya gələni boş bıraxmazlar. Apar ver, budur, apar ver, oturub qaranlıqda naharın davam etmişdi. Budur Kərim müəllimə ulu babasından qalan miras. Bina, Garner qardaşları firmasından dəstin bir neçə əşyası və canamaz. Bəli, dünya malı ilə dünyada qalır. Gəlin razılaşaq ki, bu əsas deyil. Mən müəyyən bir məsuliyyət hiss edirəm. Müəyyən bir ab-hava hiss edirəm. Həm bu evdən, həm içəri şəhərdən. Lap tək qalanda da, heç kəs olmayanda da mən onu hiss edirəm. Yəni, mən həmişə xatırlayıram keçmişləri. Qovmaq rəbəni, keçmişləri, yəni onlar bizim üçün nə qoyublar, mənəvi tərbiyə şəklində, ədəbərkən şəklində, yəni bunları hamısını, yaqın ki, uşaqlarıma da deyirəm, uşaqlarımla da tez-tez söhbətim olur o barədə, yəni onlar da bilir mənim xasiyyətimi. Özləri də müəyyən qədər rəyət edirlər. Bir vaxtlar Minaretski, indi isə Vəli Məmmədov küçəsində yerləşən Ramazanovların malikanəsi 1890-cı ilin yadigarıdır. Milli romantizm ruhunda daş memarlığının ən gözəl nümunəsidir. Milli və şərq memarlıq üslubunun birgə həllinin imkasıdır. İnqilabdan əvvəl birinci mərtəbədə Ermis Elektroteatr yerləşirdi. Vaxtaşırı filmlər nümayiş olunurdu.
İkinci mərtəbə varlı ailələrə kiraya verilirdi. Üçüncü mərtəbədə Rəhim xan yaşayırdı. Dördüncü mərtəbə isə Ramazanovların ixtiyarında idi. Muğamsevən Hacı Məhəmməd Kərim Ramazanov tanınmış muğam ustalarını evinə çağırar. Eyvanda muğam necisi cəldər və səs ətrafa yayılardı. Pəmbəyi dağı cünun içrəni handır bədənim. Diri olduqca libasım budur ölsəm kəfənim. Canı canan diləmiş verməmək olmaz ey dil. Nə niza eyləyəlim ol nə sənindir. Beytül Həzənim Tövd zəncir cinan Ay bəlayam Tövd zəncir cinan Dairəyi dövlətdi Nə rəva ki məni yandan çıxara zəfi tənim Babamın dayısı uşaqları vardı, Mansurovlar. Demək, məşhur tərzənlər. Mirzə Mansur Mansurov, Süleyman, Məşəd Süleyman Mansurov, Bəhrəm Mansurov, Eldar Mansurov. Demək, bax, bunlar beləcək gəlir. Demək, Məşəd Süleymanla Mirzə Mansur gəlirdilər babamın yanına, qonaq gəlirdilər. Tarla, musiqi ilə, şeirlə səhərəcən vaxtlarını keçirirdilər. Nahar da gəlirdi də bir-birini dalıcan. O balkonda, yuxarıda balkon var. Bizim ailə 4-cü mərtəbədə olurdu. Səhər saat 4-əcən, 5-əcən tarın sesi ilə, demək, musiqi sesi ilə, musiqi fonunda şeirlər gedirdi. Bəh, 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 əhsən sənə. Vətən qızlar, ceyran balası
Babamın evlenenden sonra bir kızı olup o çok kalmayıp rahmete gidip ondan sonra 18 yıl babamın uşağı olmayıp ve babam Mekke'ye gidip orada nezir deyip ki Allah Teala'dan istiyorum evlat istiyorum. Yani evladım olsa kız oldu, oğlan oldu, farkı yoktu, evlad olsun. Evlad ne kadar geldi, çeksi, o kadar ben kızıl paylayacağım. Ulu Tanrı mehribandı, sevimlidi, merhametlidi, arzuya çattırandı. Ona ürəkdən sığınana, ürəkdən yanandı. O sanki Hacı Mehmet Kerim'in dualarını eşidir və qəbul edir. Və 1899-cu ildə onun Hökümə adlı qızı dünyaya gəlir. Bundan sonra onun 3 oğlu doğulur. Əbdülhəmid, Həsən Ağa, Hacı Ağa. ...18 ildən sonra mənim Hökümə xanım bibim olub, dünyaya gəlib. Və onu babamın demək istəyinə qoyublar tərəzinin bir gözünə, o bursa gözünə qızıl doldurublar. Qızıl doldurublar o qədərə ki, bərabər gəlsin. Demək, uşağın çəkisiylə. Nu, anadan olan uşağına da gələr. 2 kilo 800 qramdan 3 kilo yarıma qədər, 4 kiloa qədər təxminən. Demək, qızılı doldurublar, bir qədər çatmayıb. Çıxardıb qızıl belbağısını qoyub onun üstünə. Gəlib bərabər. Püküblər Tirməşala, göndəriblər Məkkiyə. Demək, etibarlı adamla göndəriblər Məkkiyə. Mehmet Kerim'in kızı ağlı ve güzelliğiyle taytuşlarından seçilirdi. Oğlanları Riyanli Mektebinde təhsil alırdı. Ramazanovların 1913-cü ildə çektirdikleri şekilde ailenin ne kadar xoşbəxt olduğunu sezmek çetin değil. Lakin bu xoşbəxtlik uzun sürmür. Hökümə xanım çox gözəl olub. Belə deyilməyən gözəl olub. O qədər gözəl olub ki, demək, hamısı bir ağızdan deyib. Bu gəlib Hətibulğa çatanda mənim üçün elçi gəlib. Gəliblər babama deyiblər, Hacı Mehmet Kerim babaya. O da lazım bilməyib bu adamlara verməyə qızım. Yani koçu olublar o adamlar,
qoçu olublar, qoğumları qoçu olub. Babam da deyib ki, mən qoçu ilə bir süfrədə otura bilmərəm. Demək, qızı verməyiblər. Onlar da intiqam alıblar, yəni onun güya əvəzin çıxıblar. Mənim əmim, Əbdüləmid əmim, 13 yaşı vardı. Babamın yanına gedib gələrdi. Gündüz saat 1-də onun üçün nahar aparardı. İçəri şəhərdən keçib, o Zevində çoxlu pləkanlar var, düşür. İçəri şəhərdən düşürlər Zevini, düşür Zevini pləkanlar. Və o pləkanlardan düşəndə, atasının yanına gedəndə 13 yaşında uşağı qoçular güllələyiblər. Nadanlıq. Əbdülhəmid məhz nadanlığın qurbanı olur. Hər bir cəmiyyətdə bütün problemlər nadanlıqdan yaranır. Bir cəmiyyətdə ki, xalqın elmi təhsil səviyyəsi aşağı oldu, cırlaşma gedir, nadanlıq artır və bu, bütün sahələrdə özünü göstərir. Məhz ötən əsrin əvvəlinin görkəmli şəxsiyyətlərinin səyi nadanlığın ləvğinə, cəhalətin kütləşdirdiyi şuurların oyanmasına, şuurlarda mədəni inqilaba yönəlirdi. Dövrünün çox uzaq görən insanı Hacı Məhəmməd Kərim özünü qoçunun səviyyəsinə indirmək istəmir. O başa düşür ki, qan intiqamı hələ heç nəyi həll etmir. Odur ki, oğlunun qatilini Allaha tapşırır. Babam Hacı kişi olub, Cümə məscidinə gedib əmişə, buradakı Cümə məscidinə. Cümə məscidə də hər adam gedmirdi. Çünki o belə bir məciddir ki, oraya seçilmiş adamlar gedirdi. Cümə məcid başqa məcidlərdən fərqlənərək ora tanınmış varlı adamlar gedirdi. Yəni, babam yaqın ki, intiqam almıyor, heç o fikirdə də olmuyor. Deyirlər, bədbəxtlik dalınca bədbəxtlik gələr. Bir tərəfdən ailə faciəsi, digər tərəfdən mövcud quruluşun yenisi ilə əvəz olunması ilə nəticələnən qarışıqlıq. Bakıda Sovet hakimiyyətinin qurulması başqa milyonçular kimi Ramazanovlardan rahat etməyə bilməzdi. Lakin əsil insan layaqətini itirməyib, çətinliklərə mərdliklə dözərək öz varlığını yenidən təsdiq etməyi bacarandı. Bu, əlbəttə çətindir. Lakin Ramazanovlar həyatın bu imtihanından da layiqincə çıxdılar. Sovet hükümeti gələndə bu evi hamısını alıblar bizim ailənin əlindən. Hamısını, yəni alıblar. Hamısını, bütün ailəni, artıq babam onda yox idi. Babam dünyasını dəyişmişdi. O Sovet hükümətindən sonra düz bir il yaşadı. 28 aprel Sovet hükümeti gəldi. 28 may 21-ci ildə babam vəfat etdi. Yəni, götürə bilmədi. O boyda dəyişikliklərə uyğunlaşa bilmədi. Nə buradan getdi, təklif edirlər ona ki, İrana paraxotlar vardı, gedirdi. Ki, Hacı, gəlin gedək İrana. Burada bolşeviklərdən bir yaxşı gözləmək olmaz. Gəlin gedək.
babam gelmedi. Bizim danışırdı ki, geldiler matros giyiminde, əsgərlər, matroslar, 17 qruzavoy maşın, yük maşını mən bibimin cezin aparıblar bu evdə, 17 yük maşını ilə. Yəni, saydılar 4 nəfər adamsız, bir ana, 3 uşaq, 4 dənə stəkan qoydular. Yəni, bir nəfər gəlsəydi sizə qonaq, artıq stəkan yoxdur ki, siz onu çay süzüb təklif eləyirsiniz və yaxud da artıq stul yoxdur ki, siz onu təklif eləyirsiniz oturmağa. Bax belə, adam sayı, ağada adamdır, o qədər. Bu boyda binanı alıb, demək, bir 17 kvadratlı metrə evə köçürtdülər, otağa köçürtdülər. Bu evdə elə 17 kvadratlı metrə otağa köçürtdülər. Sonra atam işləyib, bu hələ öz atasının evində bu otaqları aldı. Əmim üçün də aldı, bizim üçün də aldı, anası üçün. Yəni, özü üçün də aldı, anası ilə bacısı üçün də aldı. Bir epizodunda mən şahidi olmuşam, mənim nənəm. Rəhmətə gedəndə 57-ci ildə 2-3 nəfər yaşlı adam gəldi bu otağa. Nənəm can üstündə idi. Ondan üzrxahlıq istədilər ki, bağışla bizi. Biz bunu eləmişik, bağışla bizi. Yəni, halallıq istədilər. Nənəm necə halallıq verə bilərdi? Heç nə demədi. Həyatda elə günahlar var ki, heç vaxt bağışlanmır. Qəlbində oğul dağını yaşadan çox güclü bir qadın, Ümbir Banu xanım, onları bağışlamır. Əvvəllər heç vaxt bu adamları görməyən balaca Kərim, gələnlərin kim olduğunu bibisi Hökümə xanımdan soruşur. Hökümə xanım 10 yaşlı Kərimə başa salır ki, gələnlər onun əmisinin qatili idi. Atam Realno Çilişəni qutarmışdı, sonra gimnaziyanı qutarmışdı, ondan sonra həkim olmuşdu və 41-45-ci il müharibəsi başlananda birinci gündən gedmişdi hərbi qulluğa, müharibəyə və 5 il abarcı cərrah olmuşdu. Yaxşı işinə görə bıraxmışdılar məni məzuniyyətə aprel ayında. May ayının 9-u artıq qələbə günü idi, may ayının əvvəlinə qədər. May ayının əvvəlində yığışmışdı ki, gedirəm mən. Onda ki, bizim əsgərlər artıq Germaniyada idi, Berlində idi. Gəldə, getdi, o 9 gündən sonra qayıtdı, gəldi. Müharibədən qayıdan kimi Akademik Mir Qasimovun kafedrasında işlədi axırıncı günlərinə qədər kafedranın dosenti vəzifəsində dərs deyirdi mədəniyyətdə, həm də
cərrahdır. Ailə qurandan sonra ağır xəstələndi. 48-ci ildə dünyasını dəyişdi. Mən 1 yaşım vardı. Yəni mən atamı şəkillərlə tanıyıram. Şəkillərdən tanıyıram. Faciəsinin səbəbkarı Hökümə xanım özünü günahkar sayaraq heç vaxt ailə qurmayacağına söz verir. O həyatını uşaq yaşlarından atasını itirən qardaşı oğlu Kərimə sərf eləyir. Öz uşağı olmasa belə yüzlərlə körpənin sağlamlığının qeydinə qalır. Uşaq bağçasında həkim işləyir və 1976-cı ildə 77 yaşında ürəyi qubarlı, nakam dünyadan köçür. Hərdən mənə elə gəlir ki, binalar bir-biri ilə danışır, dərdini bölüşür. Saatlarla bu binaları müşahidə edib, onların bir-birinə nə dediklərini anlamağa çalışırdım. Məncə onlar insanlardan giləylənir, biganə insanların biganəliyindən. Bunu anlamaq o qədər də çətin deyil. Bu bina qədimi binadır, biz olduğumuz bina. Hələ-hələ də gedir Dom Ramazanovıq. Hələ də yazılıb gedir, arxitektur reyestrdə var. Nömrəsi də 2020-dir. Yəni, tarixi abidə kimi. Ancaq, nədənsə biz mədəniyyətimizi qorumuruq. Nə tariximizi, nə mədəniyyətimizi. Belə adam dəhşətə gəlir. Bilirsiniz, bir təzə qonşu köçür, sökür. Bu aparıcı duvarları, rusyonu deyirlər, nisuşi istəyən aparıcı duvarları sökür, balkonlar asır, bir-birini dalayacaq. Bir duvarda, çat vermiş duvarda, onu ki, armaturla tutub sıxıb saxlayırlar, çat vermiş duvarda 3 dənə balkon asılıb. Yəqin ki, bu öv, bu bina davam getirməyəcək, çox davam getirə bilməz. Zəlzələnin də təsiri olur. Olmaz belə. Biz tariximizi qorumasaq, kim qoruyacaq bizim tariximizi? Bax belə, dəbdəbəli binada acı insan taleyi. Bu əhvalatı qələmə alanın o vaxt 8 yaşı var idi. O vaxt bu haqda danışmaq və yazmaq qadağan idi. İndi isə onu öyrənib araşdırmaq bizim əlimizdədir. Gəlin onu öyrənməyə çalışaq. Heç olmasa ona görə ki, tariximizin incəliklərini bilən insanları itirəcəyimizdən ehtiyatlanaraq dələsək. Elə bu fikirlə malikanədən uzaqlaşaraq gedirəm. Üzü küləyə. Bəzən adama elə gəlir ki, Bakıda küsülülər yaşayır. Sanki içəri şəhər bayır şəhərdən küsüb. Bir küçə o birisindən. Sakinlərin də çoxu bir-birini sadəcə tanımır və elə təsəvvür yaranır ki, müxtəlif qitələrin adamları bir əraziyə toplanıb. İndi elə bil Xəzər də o Xəzər deyil. Onun sanki gülümsəyən, uzaqdan səni salamlayan ləpələrinin pıçıltıları eşidilmir. Hamı və hər kəs bir-birindən inciyib nədir? Buna inanmaq olmur. Heç gərək də deyil. Çünki Bakı qədimdir, ucadır və müdrikdir. O, hər hansı müşkülü öz içərisində əridir, çözür. Odur ki, varlanma xəşiri ilə meydan sulayanların onun sinəsinə zövqsüz göydələnlərlə vurduğu yaralar da sağalacaq. İtirilən xeyir-bərəkət də geri dönəcək. Bunun üçün bizlər gözümüzü yumub, ağzımızı açmamalı. Gözümüzü açıb, qollarımızı çırmalamalıyıq. Axı, Bakı vətəndir, ay həm vətənlər. Axı, Bakı vətəndir.